Füzuli Beynəlxalq Hava Limanına yaxınlaşırıq. Sol tərəfdə aerovağzal kompleksidir. Qabaqda uçuş emməz olağı. Cəmi bir neçə ay ərzində artıq hava limanı demək olar ki, açılışa hazırlaşır. Havalimanının inşaatı bu il başlamışdır. Hemen demiştim ki, bu il Füzuli Beynəlxalq Havalimanı istifadə veriləcək. Bəlkə də bu sürətli templərlə dünyada heç bir havalimanı tikilməmişdir. Uçuş emməz olağı da artıq hazırdır. Burada son tamamlama işləri aparılır. Bir də qeyd etmək istəyirəm, bu il mən havalimanının təməlini qoydum, indi isə artıq gəlirik inşaat işləri ilə tanış olmağa. Qarabağın hava qapısıdır bu aeroport.